Ermənilər özlərini gülünc obyektinə çevirməyə davam edir. Belə ki, bu dəfə 10 minlərlə izləyicisi olan Erməni İncəsənət və Arxitektura Facebook səhifəsi Gürcüstanın İmereti bölgəsindəki Kaçxı kəndindən şəkil paylaşaraq Ermənistanda olduğunu qeyd ediblər. Səhifənin bu paylaşımı sosial şəbəkənin Gürcüstan segmentində yayılaraq tənqidlərə səbəb olub. Paytaxt Tbilisi sakinləri də ermənilərin tarixən öz qonşularına qarşı ərazi, milli yemək, musiqi, həmçinin məşhur şəxslərin erməni əsilli olması iddialarının onları daim gülünc vəziyyətə saldığını bildiriblər. Kaçxı İmereti də yerləşir. Ermənilərə nə deyim? Onların kompleksləri, qorxuları var ki, bizdən yaxşı olmalılar. Ona görə də nə görürlər özünküləşdirməyə çalışırlar. Hər zaman nəyəsə qarşı iddiaları var. Bununla bizdən heç nə apara bilmirlər. Ancaq özlərini pis vəziyyətə salırlar. Ümumiyyətlə, ermənilər bizim adət-ənənələrimizə, şeirlərimizə, yazarlarımıza göz dikiblər. Şota Rustavellinin erməni olduğunu, pələng dərisi geymiş pəhlivan əsərini erməninin yazdığını iddia edirlər. Ermənilər hər şeyi özünküləşdirməyə çalışırlar, mən bunu pis deyirəm, bu düzgün addım deyil. Xaçxı Çaturadadır, bu paylaşımı görməmişəm, ancaq heç də qəribə deyil. Ermənilər bilsinlər ki, Gürcü xəngəli Gürcülərində, Surçxela Gürcülərində, Şota Rustavelli də Gürcüdür. Gürcü politoloq Simon Kopadze isə məsələnin göründüyündən daha ciddi olduğunu bildirir. Belə ki, bugün bu paylaşımın silinməməsinin sabah başqalarının bundan mənbə olaraq istifadə etməsinə, bununla da daha böyük problemlərin yaranmasına səbəb olacağını deyir. Ermənilərin axmaqlığına münasibət bildirmək çox çətindir. Onların belə taktikaları var. Biri ağlına gələn sərsən bir şey yazır və ya deyir. Heç kəs də ona münasibət bildirib bunun axmaqlıq olduğunu etiraf eləmir. 5 ildən sonra isə başqa biri bu axmaqlığı təkrarlayır və artıq onun göstərə biləcəyi mənbəsi də olur. Kaçxı sütununun şəklini paylaşıb Ermənistandır deməklərindəki məntiqi mən başa düşə bilmirəm. Bu xalqın məntiqini anlamıram. Bunların nəyə xidmət etdiyi bəlli deyil. Yəqin ki, bu da onların dırnaqarası siyasətdir. Ermənilərin bu özünküləşdirmə cəhdləri bütün ölkələrdə var. Bu yaxınlarda erməni qəzetində Parisdəki bir abidəni də erməni abidəsi olaraq qələmə vermişdilər. Görünən odur ki, bədnam ermənilərin sərhəd tanımayan xülyaları Azərbaycanla yanaşı digər xalqların da tarixi həqiqətlərinə burnunu soxmaqda davam edir. Bu isə gürcülərin də dediyi kimi sadəcə Ermənistanın gülünc vəziyyətə düşməsinə səbəb olur.